Naxçıvanın bəzi məktəblərində müəllimlərin intidai sinf şagirdlərini hazırlıq keçməsi qadağan edilib. Yeni Sabah az məlumat verir ki, bu haqqda gündəlik Naxçıvana bir qrup müəllim və valideyn xəbər verib. Onlar bildirib ki, bu addımın atılmasına səbəb uşaqları yeni açılmış bahalı hazırlıq kurslarına getməyə məcbur etməkdir. Bundan əlavə, həmin kurslar şəhər və rayon mərkəzlərində olduğundan, kənd məktəblərində oxuyan az yaşlı uşaqların hazırlıq almaq imkanları demək olar ki, əllərindən alınır. Yeni açılan kursların yerli Təhsil Nazirliyində müavin olan Elxan Nəcəfovun nəzarətində olduğu bildirilir. Şərü rayonundakı məktəblərin birində müəllim işləyən sakin bildirib ki, yeni qayda onların əlavə cizi gəlirlərini də əllərindən alıb, valideynləri çıxılmaz hala salıb. Yeni təqvimli başlayan kimi nazirlik qəribə qərarlar verməyə başlayıb. Bunlardan biri də müəllimlərin dərsdən sonra öz şagirdlərinə hazırlıq keçməsinin qadağan olunmasıdır. Biz valideynlərdən cizi məbləğ alırdıq, imkansız ailələrdən çox zaman pul tələb edirdik. Bu həm valideynə, həm də bizə xeyirli idi. İndi valideynlər məcbur olub, yeni açılan kurslara 2, 3 qat artıq ödəməlidir. Bundan əlavə, kəndlərdəki kasıb ailələrin uşaqlarını kilometrlərlə uzaqda yerləşən kurslara aparmaq imkanları yoxdur. Valideynlərdən Səlim Qurbanov da həm yeni kursların bahalığından, həm də uzaqda yerləşməsindən şikayət edib. İndi biz məcbur qalıb uşaqlarımızı özəl hazırlıq kurslarına göndərməliyik. Mən şəhərdən 10 kilometr məsafədə kənddə yaşayıram. İki məktəbli övladım var. Məktəbdə öz müəllimləri hazırlasdırırdı, xərclərim də az çıxırdı. Pulum olmayanda heç istəmirdilər də. Buna görə niqarançlığım da yox idi. Özəl kurslar əsasən şəhərdə və rayon mərkəzlərində yerləşir. İki uşağı özəl kursa göndərib hər fənnin öyrədilməsinə 50-100 manat verməliyəm. Bundan əlavə taksi tutub aylıq pul ödəməliyəm. Mənim isə o qədər gəlirim yoxdur. Qız uşaqları olduğu üçün nigərancılığımız da artır. Biraz böyük olsaydılar problem olmazdı. Bu qərar uşaqların yaxşı təhsil alması üçün yox, kimlərinsə şəxsi marağının təmin edilməsi üçün verilir.